Musiqi alətləri. Musiqi alətləri 4 qrupa bölünür. Zərb alətləri, nəfəsli alətlər, simli alətlər, dilli alətlər. Gəlin onlarla tanış olaq. Zərb alətləri nağara, qava, dəv, qoşa nağara, nəfəsli alətlər balaban, klarnet, tütək, qapboy, zurna, alətlər tar, kamança, saz, gitara, qanun, skripka, piano, akordeon. Biz sizinlə simli alətimiz olan tar haqqında danışacağıq. Könül dünyamızın sarısını, şad gündə sevindirən, dar gündə ovunduran milli mənəvi dəyərimiz tar, əvvəllər düz üstündə tutulan tarı Sadıqcan ilk dəfə sinəyə qaldırır. Tarda ifasılıq üslubunu təkmilləşdirməklə onu mükəmməl solo aləti səviyyəsinə qaldırır. Tarın tarixi 1000 ildən artıqdır. Tar şərq musiqi alətləri içərisində milli musiqi alətlərinin tacı sayılır. Azərbaycan tarı 19-cu əsrin ikinci yarısında Şuşalı tədqiqatçı gözəl tar ifası Sadıqcan tərəfindən təkmilləşdirilir. 6 simdən 11 simə qədər artırılmışdır. Xalq çalğı alətimiz tarın muğamda da böyük rolu var. Çünki tarın pərdələri var. Hər muğamın öz kökü var. Pərdələr muğamın düzlüyünü, saflığını qoruyur. Tar muğamda dirijor xarakteri daşıyır. Tarzən orada tar, kamança, xanəndə üçlüyünü yönəldir. Hər muğamın özünün dəraməti var. Muğam ifaçılığı üçün tarzən güclü barmaq və mirzaq texnikasına malik olsun. Hər bir tarzən özünə məxsus mirzaq vurur, barmaqlar işlədilir.